Əziz izləyicilərimiz, dəyərli dostlar, biz hal-hazırda Ağcabədi şəhər Cümə məscidindəyik. Birazdan Ağcabədi rayon icra başçısı da Rafil müəllim bu məscidə gələcək və hal-hazırda məscidin hər tərəfi şəhid şəkilləri ilə bəzədilir. Biz həmişə sizinlə deyib şəhidlərimizin şəkilləri ilə. Bəziyirik məscidin hər tərəfini. Qürür duyuram ki, məsciddə Məhərrəmli ayında İmam Hüseyn ağamızın şəhadətə qovuşduğu ayda İmam Hüseyn ağamızın davamçıları olan haqq yolda canlarını fəda edən şəhidlərimizin şəkilləri ilə bəzədilibdir. Biz həmişə sizinləyik layihəsinin rəhbəri Mir Samir Əsədullayev. Allah ruhun şad eləsin. Ərazi bütövlüyümüz uğrunda 1991-ci ildən bəri nə qədər ki İtkin düşən qardaşlarımız var, şəhidlərimiz var ki, onların bugünə qədər də hələ ki bir məlumatı yoxdur. Onların da bir qisminin adları burada. Gözəl şəkildə difara vurulubdur, bərkidiribdir.